Qızlar, hello. Səsimə görə üzr istəyirəm. Xəstə olmağıma baxmayaraq üzərinizə sağlıq. İstədim gələn kargomu yenidə sizinlə bölüşüm. Çünki mənim həm çoxdandır almağını gözlədiyim, həm də gəlməyini gözlədiyim bir kargo idi. Əslində iki rəng arasında gedib gəldim mən. Sonra düşündüm ki, 100 manat fərq var aralarında. 100 manata görə İstədiyim rəngi seçmək mənə biraz açıq, məntiqsiz gəldi. Ona görə də qara rəngi seçdim. Artıq təxmin edirsiniz yəqin ki, nə olduğunu. Nespresso kafe aparatı kapsulludur. Düzdür, deyəsiz kapsul qiymətləri bahadır. Ancaq mən bunun üçün də bir çarə tapdım. Bəlkə də almaq istəyənləriniz olar. Kapsulların qiymətinə görə fişinizdən daşınmışsa videonu izləyin. Çünki irəliləyən dəqiqələrdə sizə çarəsini də göstərəcəm. Açıq heç belə bir şey olduğunu bilmirdim. Alanda yorumlara da baxdım və çox yaxşı geri dönüşlər var idi. Mən də aldım. Birazdan sizə nə olduğunu göstərəcəm. Kofe aparatına isə gələndə xəstə olduğum üçün ardını çəkə bilmədim. Ancaq yuyub su qabını istifadə etdim və mənə kofeni çox yaxşı isti şəkildə verdi. Çox bəyəndim. Bəzi yorumlarda deyilirdi, isti vermir kofeni, narazıyıq. Əslində sözün açıq biraz qorxurdum. Çünki mən satçıya yazanda demişdi, biz kutuda göndəririk, açıb yoxlamırıq. Biraz ondan nigarandım sözün düzü. Ancaq nə yaxşı ki, isti verir. Bu 7 kapsulu isə hədiyyə göndəriblər. Əslində biraz gecikmişdim. Çünki normalda ən aşağısı 14, 50 kapsul arası hədiyyə göndərirlər. Ancaq yenə də olsun, məni qane elədi. Trendyolda da baxsaz, görərsiniz ki, sırf Nespresso'nun kapsullarının qiyməti 80-90 manat arası dəyişilir. Hardasa səhv eləmirəmsə 60 ədədi falan. Sizə dediyim o məhsul bu idi. Deməli, 200 neçə dəfəyə qədər, özdə yanılmıramsa ədədi 200 neçə dəfəyə qədər istifadə oluna bilir. Deməli, içindən bir ədəd ölçü qaşığı çıxır, bir ədəd təmizləmə fırçası, 3 dənə də kapsul qabı. Bu nədir? Deməli, kofeni alırsınız, üyüdülmüş kofeni. Həmin bu indi sizə göstərəcəyim kapsulların içinə doldurursunuz. Biraz da üzərindən baskı eləyirsiniz ki, tam otursun içinə. Sonra isə normal kapsulları necə aparata qoyuruqsa, o şəkildə qoyuruq və bizə kofeni çox yaxşı şəkildə verir. Sadəcə digərindən fərqi odur ki, kapsullarda istər-istəməz aroma olur. Bunda isə elə aroma olmur da, yəni. Ancaq yenə də mənə elə gəlir ki, kapsullar olmayan ərəfədə insanı əlindən tutur. Hər nəysə, istədim biraz ara verim. Sizinlə düzəltdiyim ballı limonlu çaydan içim. Sonra da keçim. Çoxdandır düzəltmək istədiyim bir şeyi elə sizinlə də bölüşüm. Ballı limonlu çay keçən videoda necə hazırlanır onu göstərmişdim. Artıq bu mənim 3-cü, 4-cü hazırlayışımdır. Mənə çox yaxşı təsir eləyir içəndə. Hiss edirəm ki, yəni fərq var, ancaq yenə də tam düzəlmirəm. Çayımı da içdiyim, düşündüm ki, sizinlə Bushteriya orqanayzerimi də düzəldim bircə. Əslində burada videonun öz səsi ilə yükləmişdim. Sonra bəyənmədim, yenidən üstlərinə səs yazdım. Bura biraz qarışıqdır, çünki tək öz Bushteriyalarım yoxdur. Yan tərəfdə də gördüyünüz kimi bacımın da Bushteriyaları var. Ancaq istəyirəm bugün sizinlə sırf öz Bushteriyalarımı düzəldim, düzənliyim, sizə də göstərim. Çünki bu qabı Trendyoldan sifariş vermişdim bir ədəd. Ancaq
yenə də məcbur qızıllarımı bir yerdə qoymuşam bujteriyalarla. Ancaq yenə də olsun. İstədim ilk bu üzüyü ilə başlayım. Bu üzüyün sırğalarının rəngi getdi, ancaq nə əcəbsə üzüyünün rəngi getmədi və mənim bir üzükdə ən sevmədiyim şey, ümumiyyətlə üzük yox, aksesuarda ən sevmədiyim şey rəng dəyişimidir. Cuzi belə rəng dəyişimi görən kimi heç vaxt ən sevdiyim bujteriya olsa belə onu saxlamıram. Mütləq şəkildə atıram. Və buna görə də son zamanlar seçimim qızıl olur. Çünki qızılda belə bir problem yaşanmır. Bu isə mənim nişan üzüyümdür. Yoldaşım özü seçmişdi. Mən isə çox sevərək istifadə edirəm bu üzüyü. Hətta bəzən istifadə eləməyi belə qıymıram. Məncə əldə çox yaxşı görünür. Keçirəm digər üzüyümə. Bu da qızıl deyil, bujteriyadır. Ancaq rəngi getmir. Bu da həmçinin bunları mən Trendyoldan almışdım. Nə əcəbsə rəngləri getmədi. Əslində düşünürdüm ki, bir müddət istifadə ediləndən sonra rənglər gedər, ancaq elə olmadı. Bu üzük isə gümüşdür. Bunu da mənə iş yoldaşlarım ad günümdə hədiyyə eləmişdilər. Bu üzüyü də nişan üzüyü ilə birgə taxanda çox bəyənirəm. İstəyirəm sizinlə də bölüşüm bujteriyalarımı. Çünki mənim özümə də maraqlı da gəlir həmişə belə videolar. Bu üzük isə qızıldır. Düzdür, biraz nazikdir, ancaq yenə də ələ taxanda çox yaxşı görünür. Bu üzüyün isə birazdan sırğasını da sizə göstərəcəm. Düzdür, sırğalarını elə də bəyənmirəm, ancaq üzüyünü çox bəyənirəm. Qızıldır. Bu üzüyü də Trendyoldan almışdım. Mən üzükləri çox sevirəm. Həmin o dediyim üzüyün sırğası budur, qızıl. Əslində çox gözəldir, ancaq mən öz qulağımda bəyənmirəm açığı. Və digər qızıl sırğam. Bunu da çox sevərək taxıram. Qulaqda çox yaxşı durur. Bu sırğanı da çox bəyənirəm. Yəqin ki, siz də bəyənərsiniz. Bu sırğanın üzüyü də var idi, ancaq üzüyünü öz əlimdə bəyənmədiyim üçün satmışdım. Bir də klonu vardı. Bu qolbağımı da həmçinin sevirəm. Bu da qızıldır. Və bu ipli qolbaqlar. Əslində mən ipli qolbaqları elə də sevən biri deyiləm normalda. Ancaq sırf bunu rənginə görə sevirəm. Yayda falan taxmağı qızıldır. Bu qolbaq isə bir ara o viral olan o məşhur qolbaq idi. Yayda hər kəs taxırdı. Dedim, niyə də məndə olmasın. Bu isə şahmərandır. Bunu da Trendyoldan sifariş vermişdim. Yaxından görsəz elə bilərsiniz bəlkə qızıldır. Ancaq qızıl deyil. Bu klonum isə qızıldır. Bunu da çox sevərək almışdım. Mənim üçün qane edici bir boydadır. Nə çox böyükdür, nə çox kiçik. Bu isə bayaq göstərdiyim sırğaların klonudur. Bu oyunda çox gözəl durur. Bu da həmçinin ağ qızıldır. Sep olaraq. Bu da mənim oğlumun baş hərfidir. Qızıl olaraq düzəltdirmişdim. Əslində bunu da Bakıdan sifariş vermişdim. Ancaq bu qədər balaca olacağını heç düşünmürdüm sözün açığı. Əlimə gəlib çatanda çox təəssüfləndim. Sanki uşaq qolbağına oxşuyurdu. O qədər kiçik idi ki, nəysə ki, taxıram, ancaq yenə də ölçüsünü bəyənməmişdim. Bu qolbaqların ikisini də Temudan sifariş vermişdim. Qolumda su dəysə də, ətir vursam da, hər yəni nə olsa da rəngi getmir, çox bəyənirəm. Ancaq təəssüflər olsun ki, qolbaqlar üçün bir orqanayzerim yoxdur. Ona görə də qolbaq qabım belə səliqəsiz görünür. Düşünürəm ki, onu da alacağım. Trendyolda qiymətlərə baxdım, biraz qiymətlər çox baha idi. Sonra Temudan baxdım və uyğun qiymətə çox idi. Dedim, ən yaxşısı Temudan sifariş verərəm. Bu da mənim qolbaqlarımdır. Mən qolbaqları da çox sevirəm.
Hər biri paslanmaz poladdır. Həqiqətən də keyfiyyətlidir. Saatlarım da çoxdur, ancaq nə əcəbsə digərlərini tapa bilmədim, hara qoymuşam. Bu da mənim ən sevdiyim sırğadır. Qulaqda çox yaxşı durur. Bu da həmçinin. İstəyirəm hər birinin sizinlə bölüşüm və mənim ən sevdiyim sırğalarım. Bu videonu çəkdikcə gördüm ki, deyəsən mənim ən çox qızıl rəngdə sırğalarım var. Gümüş rəngdə sırğaları sevsəm də, deyəsən elə də çox deyirlər. Ancaq bayaq dediyim kimi mənim ən üstünlük verdiyim şey bu seriyada rənginin getməməyidir. Yəni rəngi gedən heç bir şeyi saxlamıram. O dəqiqədə gözümdən düşür, ən sevdiyim şey olsa belə. Düzənləməm bu qədər. Düşünürəm ki, mütləq şəkildə bir orqanayzer və qolbaq qabı mütləq şəkildə almalıyam ki, daha səliqəli görünsün. Bura qədər gəldiyinizə görə çox sağ olun. Bəyənib, yorum yazıb, dəstək olmağı unutmayın. Növbəti vloglarda görüşənədək.